Azərbaycan iqtisadi potensial baxımından regionda xüsusi çəkiyə malikdir. Ölkə iqtisadiyyatına 260 milyard dollardan çox sərmayə qoyulub, ümumdaxili məhsulun həcmi 80 milyard manatı ötüb. Valyuta ehtiyatları kifayə qədər böyükdür. Xarici borcun səviyyəsinə görə Azərbaycan dünyada 9-cu yerdədir və bu borc ümumdaxili məhsulun 17%-ni təşkil edir. Dərinləşən islahatlar fonunda isə potensial, əlbəttə ki, getdikcə artır və rəqabət davamlılığı gücləndirir. Elə Azərbaycanın Dünya İqtisadi Forumunun 2019-cu il üzrə qlobal rəqabətə davamlılıq reytingində 11 pillə irəliləməsi də məhz bu gerçəklikdən xəbər verir. İqtisadi müstəqillik bizə imkan verir ki, müstəqil siyasət aparaq, Azərbaycan xalqının maraqlarını müdafiə edək. Və keçən il iqtisadi inkişaf baxımından uğurlu il olmuşdur. Keçən il, deyə bilərəm ki, dərin iqtisadi islahatlar ili olmuşdur və islahatların nəticələrini hər kəs görür və deyə bilərəm ki, beynəlxalq təşkilatlar, aparıcı maliyyə qurumları Azərbaycanda gedən proseslərə çox böyük maraqla baxırlar və bizim işimizə çox yüksək qiymət verirlər. Bəli, bugün Azərbaycanda həyata keçirilən işlərə beynəlxalq təşkilatların yüksək qiymət verməsi təsadüfi hesab oluna bilməz. Çünki iqtisadiyyat fundamental əsaslarla inkişaf etdirilir. Dayanıqlı iqtisadi artıma nail olunması üçün strateji yol xəritələri mövcuddur və s. Aparılan sistemli islahatlar həm rəqabət qabiliyyətliliyin, həm inklüzivliyin, həm də sosial rifahın daha da yaxşılaşdırılmasının təmini deməkdir. Bugün qlobal çağırışlara uyğun investisiyaların cəlb olunması, azad rəqabət mühitinin formalaşdırılması və ən əsası insan kapitalına xüsusi diqqətin ayrılmasının nəticəsidir ki, ölkəmizin dünya iqtisadiyyatındakı mövqeyi daha da güclənir. Bu isə Azərbaycanın yüksək gəlirli ölkələr qrupuna daxil olmasına şərait yaradır. Və təbii ki, əldə olunan uğurların əsasını dövlət başçısının siyasi iradəsi və təşəbbüsləri təşkil edir. Aparılan islahatların Azərbaycanın beynəlxalq platformada da mövqelərinə müsbət təsir göstərəcəyi də gözlənilən idi. Qlobal rəqabətlik hesabatında Azərbaycan ən çox xalı artan və mövqeyi yaxşılaşan 3 ölkədən biridir. Faktiki olaraq 12 indikatorun 8-də Azərbaycan öz mövqelərini daha da yaxşılaşdırmışdır və beləliklə Cənubi Qafqazın qlobal rəqabətlikdə lideri olmaqla MDB-nin ilk üçlüyünə düşmüşdür. Çox təqdirə layiq haldır ki, dəyişikliklərə hökumətin reaksiyası subindikatoru üzrə Azərbaycan dünyada 5-ci yerdədir. Bu, onu göstərir ki, məhz Cənab Prezidentin rəhbərliyi ilə həm yerli, həm də qlobal çağırışlar və dəyişikliklərə hökumət islahat tədbirlərlə daha çevik reaksiya verdiyinə görə bu subindikatorda biz dünyada 5-ci yerə qədər irəliləmişik. Qlobal rəqabətlilik hesabatı dünya miqyasında beynəlxalq təşkilatlar, investor və sahibkarlar, müstəqil beyin mərkəzlərinin istinad mənbəyi kimi istifadə olunur. Hesabat 12 istiqaməti əks etdirməklə iqtisadi və sosial sferanın bütün istiqamətlərini əhatə edir. Son hesabata əsasən, Azərbaycan institutlar indikatoru üzrə 9 pillə, infrastruktur indikatoru üzrə 8, makroiqtisadi sabitlik indikatoru üzrə 23, əmək bazarı indikatoru üzrə 19, MTə bazarı göstəricisi üzrə 14, ölkədə təhsil və insan kapitalının son vəziyyətini əks etdirən bacarıqlar indikatoru üzrə 6, biznesin dinamikliyi üzrə 8, innovasiya üzrə 3 pillə irəliyib. Yeni iqtisadi inkişaf yanaşmasının ortaya qoyulması, islahatların dərinləşdirilməsi nəticəsində bugün Azərbaycan 83 ölkəni qabaqlamağı bacarıb. Bir çox göstəricilər var ki, Azərbaycan bir çox hallarda kifayət qədər irəlidədir. Məsələn, Azərbaycanda həm biznesin başlanması, həm eyni zamanda insan kapitalı, eyni zamanda innovativ şərait, innovativ bir çox hallarda şirkətlərin böyüməsinə görə Azərbaycan bir çox hallarda dünyanın top 20 göstəriciliyinə daxil olmağı bacarmışdır. Bu cəhətdən baxsaq, qlobal rəqabətliyi hesabı bütövlükdə ölkədə iqtisadiyyatın strukturunu, eyni zamanda şəraitini müəyyən edir, makroiqtisadi vəziyyəti, biznesin aparılmasını, infrastrukturu, eyni zamanda təhsil və digər sahələr üzrə bütün göstəriciləri əhatə edir. Bütün bu uğurlar isə ölkə başçısının həyata keçirdiyi dərin islahatların nəticəsidir. Təsadüfi deyil ki, ötən həftə açıqlanan Doing Business hesabatında da Azərbaycan 20 ən islahatçı ölkə sırasında yer alıb. Başqa sözlə, əsas məqsədi Azərbaycan vətəndaşının sosial rifah halının daha da yaxşılaşdırılması istiqamətində aparılan sosial-iqtisadi islahatlar nüfuzlu beynəlxalq təşkilatların hesabatlarında da obyektiv təsdiqini tapır. Vüsal Qaraca, Qəhrəman Məmmədov, Kazım Quliyev, Həftə.